Bismillahirrahmanirrahim. Alemlere Rabbi olan Allah'a hamd olsun. Onun Peygamberi Muhammed'e Allah'ın salavatı ve salamı olsun. Həqiqətən uca Allah bütün kainatın yaradıcısıdır. Allah kainatta gördüğümüz her bir şeyi yaratmıştır. Gördüğümüz ve görmediğimiz bütün məhlukatın yaradıcısı uca Allah'dır. İnsanları da Allah yaradıb. Ve insanları yaradıb, Allah Subhanahu ve Teala onları başıboş bırakmayıb. Allah hikmətlidir. Hikmət sahibidir və etdiyi hər bir işdə kamil hikmət vardır. İnsanların yaradılmasında da bir hikmət vardır. Və Allah Subhanahu ve Teala insanları başıboş bırakmayıb. Onlara özlərindən peyğəmbərlər göndərib və peyğəmbərlərlə kitablar göndərib. Və o kitablarda Allah Subhanahu ve Teala insanlara müəyyən əmrlər, qadağalar, müəyyən qanunlar qoyub. Və o peyğəmbərlərin vəzifəsi odur ki, həmən Allah'ın göndərdiyi o kitabları, o qayda qanunları təbliğ etsinlər, insanlara çatdırsınlar. Və sonuncu peyğəmbər olan Muhammed sallallahu aleyhi ve sellem də Allah'ın seçdiyi, insanlar üçün peyğəmbər göndərdiyi o yüzlərlə, minlərlə peyğəmbərlərdən biridir. Və Muhammed sallallahu aleyhi ve sellemdən bərabər də Allah subhanahu ve teala Qur'an-ı Kerim'i göndərib. Qur'an-ı Kerim Allah'ın kelamıdır. Kur'an-ı Kerim'de Allah Subhanahu ve Teala insanlara emirler, qadağalar verib, müəyyən qanunlar qoyub. Və bilmək lazımdır ki, Allah Subhanahu ve Teala bizə bu Kur'an-ı Kerim'i göndərib ki, biz ona əməl edək. Biz oradakı əmirlərə və qadağalara riayət edək. İnsanlara necə yaşamaq lazım olduğunu, nəyi edib, nəyi etməmələrini o kitabda bildirib. Və bu Kur'an dirilər üçündür. Dirilərin oxuyub, anlayıb, əməl etməsi üçündür. Və bunun ölülərlə heç bir əlaqəsi yoxdur. Bunun ölülərlə, qəbirsanlıqla heç bir əlaqəsi yoxdur. Əksinə, o Quranda yazılanlar, o Quranda əmir edilib qadağa edilənlər dirilər üçün faydası var. Dirilərin əməl etməsi üçün o Quranda yenməyən əmir və qadağalar var. Amma insanların sonradan öz nəfsi istəklərinə görə müəyyən bir dünyavi məqsədlərə görə çıxartdıqları xurafatlara gəldikdə isə bunların bizim dinimizdə yeri yoxdur. Biz bunlara qarşıyıq. Biz deyirik ki, Allah Subhanahu ve Teala bu dini necə göndəribsə, o cürdə o dini yaşamalıyıq. Dinə əlavələr və əksiltmələr etməməliyik. Allahın dini pakdır, hikmətlidir, ədalətlidir. O cürdə onu qoruyub saxlamaq və ona əməl etmək lazımdır. Əlavə xurafatlar etmək və o dindən nələrsə təhrif etmək olmaz. Necə var? O cür əməl etmək lazımdır. Əgər biz deyiriksə, biz müsəlmanıq və əməlimizin Allah tərəfindən qəbul edilməsini istəyiriksə, Allahın əmr etdiyi kimi etməliyik. Və çox təəssüflər olsun ki, biz bugün dünyanın müxtəlif yerlərində Allahın dini ilə istehza edildiyini görürük. Və Allahın Peyğəmbərinin müxtəlif ölkələrdə karikaturaların çəkildiyini, onlara istehza edildiyini görürük. Və daha da təəssüf etdiyimiz bir məsələ var ki, artıq bu işlərin bizim ölkəmizə də sıçramasıdır. Artıq bizim ölkəmizə də bəzi gənclər, bəzi insanlar ortalığa çıxırlar, müəyyən işlər görürlər, gülməli və ya məsələn tənqidi filmlər, kadrlar və s. çəkirlər və bunun içərisinə Allahın dininə istehsanı da artıq daxil ediblər və bu, yəni çox təəssüf edici və acınacaqlı bir haldır ki, müsəlman ölkəsi olan Azərbaycanda artıq ortaya belə insanlar çıxıb və onlar artıq cürət edib Allahın dini ilə istehza edirlər. Bəzilər deyir ki, bizim niyyətimiz xurafatçıları yəni, tənqid etməkdir. Yəni, niyyətlərə biz qarışmırıq. Niyyətlərə biz qarışmırıq. Əgər lap deyək ki, sən niyyətin doğrudur, xurafatçılıqla mübarizə aparırsan, birinci baxmaq lazımdır, görüm, sən özün o doğru dinin harasına riayət edirsən, nə qədər riayət edirsən, nə qədər əməl edirsən. Əgər sən dinin doğru olan hissəsinə də əməl etmirsənsə, sənin dinin xurafatçılığı ilə mübarizə aparmaq, onu güya ki, tənqid etməkin nə mənası var axı? Axı, sən səhih olanla da əməl etmirsən. Lap deyək ki, sən əməl edirsən özün doğru hissəsinə, amma xurafatçılara tənqid edirsən, xurafatçıları bəyan edirsən, onları üzə çıxarırsan, onların batil əməllərini tənqid edirsən. Bax, burada, yəni niyyətə biz qarışmırıq. Niyyət qəlbə bağlı bir əməldir, o onların qəlbində. Biz üzdə olana qiymət veririk ki, baxaq görək bunlar nə edirlər? Bunlar Allahın dinini istehza edirlər. Allahın ayətlərinə istehza edirlər.
Bu artıq niyyətə qarışmır. Niyyətin nə olur olsun. Sənin Allahın dini ilə istihza etməyin heç bir əsli əsası yoxdur. Sənin bunu etməyə haqqın yoxdur. Necə ki o xurafatçı molla ağzını əyə-əyə güya ki Quran oxuyurmuş kimi edərək Allahın ayələrinə istihza edir, onu pula satır. O qınanılır, sən də onu qınayırsan, mən də onu qınayıram. Eləcə də sənin bu əməlin də qınanılır. Sən güya ki, o mollanı istehsa edirsən, sən güya ki, o mollanı qınayırsan, amma bilmirsən ki, və yaxud da ki, bunu bilərək edirsən, sən Allahın dininə istehsa edirsən. O mollanın əməli İslam dini deyil. O mollanın əməli xurafatdır. Sən bu xurafata mübarizəni doğru düzgün əsaslarla etməlisən. Doğru düzgün şəriəti, doğru düzgün dini ortaya qoy, qoy xurafatçı da bəlli olsun, doğru düzgün din sahibi də bəlli olsun. Yox, əgər sən xurafatçıları tənqid edirəm, onları ifşa edirəm deyərək Allahın dininə istehsa edirsənsə, Allahın göndərdiyi pak ayətlərə istehsa edirsənsə, sənin o xurafatçı molladan fərqin nədir? O da Allahın dininə istehsa edir o əməli ilə, sən də Allahın dininə istehsa edirsən. Bəlkə də sənin əməlin daha böyük günahdır, daha böyük eyibdir. O mollanın əməlindən. O mollanı da qınayırıq, səni də qınayırıq. Ona görə də biz də Əlixan Rəcəbov və onun komandasına tənqid edərək deyirik ki, sizin etdiyiniz əməl Allahın şəriətinə, Allahın pak dininə istehsa etməkdir. Əgər siz özünüzü müsəlman hesab edirsinizsə, bilin ki, etdiyiniz əməl küfürdür. Allahın dini ilə istehsa etməkdir. Və bu əməldə mütləq tövbə etmək lazımdır. Allah tövbə edənləri bağışlayandır. Allah rəhmlidir. Tövbə etsəniz, Allah sizi bağışlayar. Əgər müsəlmansınızsa, sizi Allaha tövbə etməyə çağırırıq. Allahın dini ilə bir daha belə istehsa etməyin və həmçinin bunu başqaları üçün də bir ibrət olmasını istəyirik. Ki, qoy başqaları da görsün ki, Allahın dini ilə bu cür istehsa etmək olmaz. Yox, əgər siz deyirsinizsə ki, yox, biz müsəlman deyilik, biz dindar deyilik, biz, nə bilim, ateistik, deistik və s. deyirsinizsə, deyirik ki, onda başqalarının dininə hörmət edin. Ateistsən, deyirsən, bu sənin Allahla öz aranda. Allahın qarşısında öz hesabı, cəzabı çəkərsən, hesabı verərsən. Amma biz müsəlmanların dininə istehsa etməyə, biz müsəlmanların dinini təhqir etməyə sənin heç bir haqqın, hüququn yoxdur. Yəni, hər bir halda sizin etdiyiniz əməl yanlışdır. Əgər müsəlmansınızsa, özünüzü İslama nisbət edirsinizsə, doğru, düzgün dinin tərəfdarısınızsa, xurafatçılarla mübarizə aparırsınızsa, üslub bu deyil. Bu səhv üslubdur. Allahın dininə istehsa etməklə Allahın dinini təhrif edənlərə qarşı mübarizə aparmaq olmaz. Bu səhv yoldur. Yox, əgər yenə deyirəm, siz desəniz ki, yox, biz heç müsəlman deyilik, heç bir dinlə əlaqəmiz yoxdur, onda bizim dinimizə hörmət edin. Onda bizim dinimizə hörmətlə yanaşın. Bizim dinimiz uca Allah tərəfindən göndərilmiş pak və nöqsansız bir dindir. Çünki o pak və nöqsansız Allah tərəfindən göndərilmişdir. Ona görə də biz sizi tövbə etməyə çağırırıq. Və burada başqa bir maraqlı məqam da var ki, güya xurafatçılarla mübarizə apardığını iddia edən adam daha sonra gedib xurafatçının biri ilə, böyüyü ilə şəkil çəkdirir və bunu paylaşır. Yəni, burada nəsə ziddiyyat var, burada uyğunsuzluq var. Güya ki, mollalar xurafat edir, dini təhrif edir, sənin şəkil çəkdirdiyin xurafat etmir. O xurafatçı deyil, sənin dindən heç xəbərin yoxdur ki, sənin doğru dindən heç xəbərin yoxdur ki, əgər sən müsəlmansansa, bil ki, sənin yanında şəkil çəkdirdiyin də elə xurafatçıdır. O da xurafatçıdır, o mollalar da xurafatçıdır. Elə onlar bir yolun yolçularıdır. Onlar bir yolun yolçularıdır. Odur ki, hər bir halda mən öz adımla bir müsəlman kimi, bir sadə Azərbaycan vətəndaşı kimi bu işləri qınayıram. Allahın dini ilə istehsa etmək olmaz. Allahın ayətləri ilə istehsa etmək olmaz. Uca Allahdan deyirəm ki, bizlərə haqqı haqq kimi görüb ona tabi olmağı, batili də batil kimi görüb ondan uzaq durmağı müvəffəq etsin. Və subhanəkə Allahumma və bihəmdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfirukə və ətub iləyik.